Davam edək. İstəyərdik ki, diyetolog, nutrisiolog haqqında biraz məlumat verək və Nurvana Salmanovanı gürültülü alqışlarla mərkəzə dəvət edirik. Hər vaxtınız xeyir olsun Nurvana xanım. Xoş gəlirsiniz. Gününüz mübarək. Axşamınız xeyirli olsun. Hər kəsin bayramını təbrik edirəm. Hər kəsə sağlam ömür, e, gözəllik, gözəllik arzulayıram. Biraz həyəcanlıyım, üzr istəyirəm. Narahat olmayın, heyecanlanmayın. Hər şey qaydasındadır. Nurvana Salmanovanın Təşəkkürlər. Sizin hal-hazırda gözəl bir ödülünüz hədiyyəniz təqdimimiz. var. O hədiyyənizi sizə təqdim eləməyə səbirsizlənirik. Uğurlarınız hər zaman bol olsun. Hər zaman xanımları da, bəyləri də sağlam həyata istiqamətləndirəsiniz. Təşəkkürlər. Sizin qismətinizdə səhnədə daha çox qalmaq var imiş Nurlana xanım. Səhnə daha da çox gözəllik görsün. Nurvana xanımın ödülünü təqdim edəcəyik. Bir neçə saniyə gözləyək, mükafatımız təqdim olunsun. Nurana xanım, təşəkkürümüzü bildiririk. Uğurlar arzu edirik.